Ağay Şahsəməndadə yorulmayasınız. Sağ ol, meş kurbanım. İnşallah ki bərdاشت eləyirsiniz. Teşekkür ederim lütfen. Əgər mümkündürsə biraz bu əməlkədir ki, buradan bərdاشت edib, sonra nə barəsində bir tozih verəsiniz. Hala dəqiq ya qeyri-vaqeyi bütün qurtarmamışıq. Vəli o cür ki təxmin vurmuşam rədiflə, cəbə ilə. Nəzdik bir 140 ton ixtara götürürəm. Çiyin əvvəldə. Çiyin əvvəldən. Mitra. Ələn çiyin əvvəlimizdir elə bizim. Mitradır. Hala biraz da biz dalı qalmışıq. Gəl 20 gün, 15 gün bundan qabaq götürsəydik, ehtimalən ki, çox verir. Çünki hərəsinin altında 3-4 dənə də xarab olubdu. Karjer tapanmamış, müşkül karjerlə müvaciə edik. Hindiyə qalmışıq. Ehtimalən butələrin altına baxsan, ehtimal verəm 3 dənə, 4 dənə hərəsindən xarab olur. Hər 3-4 dənə elə balay 10 ton olur, 15 ton olur hər bir hektarda. Bəli, mən razıyam dərkol. Çox qəşəngdir. Həm butəsi yaxşı olur, həm də bardeysi. Karger də üstündə dav eləyir. Ağa, deyir fəqət bu vəri ver biz bizdə. Çünki cəbə tez dolur. Düzdən elə karger Əlan sən ağay Şahsəmənzadə həm o sünnəti rəqəmləri əkirsən, yəni o biri rəqəmləri həm əkibsən, bərdاشt eləyirsən, həm bu rəqəmi. Bəli, düzdür. Ələn müqayisə eləyəndə ixtilafı əməlkərdə nə qədər nədir o rəqəmlə bu Doğru, rəqəm? ətrafı 50 ton, 40 ton həddə Yəni bu 50 ton olardan yuxarı verir, hə, yuxarı Çox verir. alidir, çox Yuxarı alidir. verir, yuxarı verir. Ağa təşəkkür edirik. Vaqiət. Qurban olum. Allah sən də bərəkət lütfün versin. Artıq Qadasını billə al. Zəhmət cəhətin kontrol elədi. İradət varımız ağa, Sənin iradət. dəsturlarınla getdik, çox ali oldu. Əllərin Sağ ol. Neyse, qurbanım mən. Xudahafiz.